Cərmə yazırsınız. Su içəndə cərmə yazırlar. Yezidsiniz. Yoxa yezidsiniz. Deyirəm telefona. Paytaxtın iri ticarət mərkəzlərindən birində polisin maska tələbi ilə bağlı qanuni müdaxiləsini inkar edərək, maska taxdığını iddia edən, polisi çəkməklə onun guya qanunsuz hərəkətlərini ictimailəşdirən şəxsin kimliyi müəyyən olunub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev bildirib. Araşdırmalarla məlum olub ki, 1995-ci il təvəllüdlü Əşrəfin iddiaları tam əsassızdır. Araşdırmalar davam etdirilir. Daxili İşlər Nazirliyi rəsmisi qeyd edib. Bildim, mən su içirəm, acamadır. Nəyət burada cərmə yazır. Mən su içirəm, gəl lan burada. Yəni, maskasız gəlmirəm. Su içirəm.